Bir məsələlə bağlı gəlmişəm. Buyurun, eşidirəm sizə. Maşın qəzasında dünyasını dəyişən qız vardı. Banu Quliyeva. Ha. Dünənlərdə bu hadisə ilə əlaqədar gəlmişdilər. Məsələ nədir? Yoldaşım bu hadisəyə görə həbsdədir. Yoldaşımın günahı yoxdur. Necə yani? Xanım, məsələ nədirsə, açıq deyin. Bu hamı üçün yaxşı olar. O qızı... O qızı mənim oğlum Bəhruz vurub.